Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bugün Ağcabədi rayonunun qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Bu barədə Baku, Sə Azərbaycan Dövlət Neft Şirkətinin Socar Azərqaz İstehsalat Birliyindən məlumat verib. Bildirilib ki, Qaz İxraz İdarəsi tərəfindən Ağcabədi Qeypəs qolu Əqaz kəmərində siyetmənin quraşdırılması ilə bağlı mayın 17-də saat 10:00-dan təmir işləri başa çatana dək Ağcabədi Pistən qaz təchizatının dayandırılması planlaşdırılır. Təmir işləri aparılan müddətdə Ağcabədi rayonunun qaz təchizatında müvəqqəti fasilə yaranacaq.